Azərbaycan və Pakistan orduları birgə hərbi təlimlər keçirəcək. Bu barədə Azərbaycanın müdafiə naziri general polkovnik Zakir Həsənovun ölkəmizdə rəsmi səfərdə olan Pakistan silahlı qüvvələrinin quru qoşunlarının komandanı ordu generalı Qamar Cavid Bacvanın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşü zamanı razılıq əldə olunub. Bildirilib ki, tərəflər hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivlərinin müzakirəsi zamanı Dağ Təlim Mərkəzinin birgə istifadəsi və Dağ Təlim Heyətinin hazırlanması ilə bağlı da razılığa gəliblər.